Aprelin 12'sinde de Ermənistan'ın Mehri rayonunda dereye aşan avtomobilde yaralanan 20 əskərdən biri 19 yaşlı Hovsep Ambartsumyanın anası Angela Şigikyan hadisə ilə bağlı detalları açıb. Global Info az məlumat verir ki, o qəzaya düşən Ural markalı maşını övladının sürdüyünü deyib. Şigikyan həmin hərbi maşının istifadəyə yararsız olduğunu deyib, maşın 5 ildir xarab imiş, əyləci tutmurmuş. Hətta maşında sərçə yuvası tapıblar, yəni o qədər köhnə və yararsız maşın imiş. Həmin avtomobilə 16 nəfərdən artıq insan yerləşməz, halbuki maşında 30 nəfər olub. Oğlum dedi ki, maşının mühərriki çətinliklə işə düşüb. Qəza da maşındakı texniki nazaslıq səbəbindən baş verib. Xatırladaq ki, aprelin 12-si saat 15:25 radələrində Ermənistan Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin hərbi qulluqçularını daşıyan Ural markalı avtomobil naməlum şəraitdə yoldan çıxaraq dərəyə aşıb. Hadisə nəticəsində 4 erməni hərbçisi ölüb, 20-si yaralanıb.